insan ürəyində nə varsa mənim ürəyimdə də eyni duyğular və etdiyim duaların arasında birinci dua torpaqlarımızın işğaldan azad edilməsi idi. Eğer Allah'tan xahiş edirdi ki, mənə güc verdi ki, biz torpaqları qalqlarına qadar biz yenə də Mədəbaba torpağımıza qayıdaq. Və bugün burada Qandallar qarşısının zamanı məhzinin önündə bir əkli xoşçaq salamadır. Və bir də Allah'a şükür.